Mayın 30-da Azərbaycan Milli Elmlər Akademiyası Rəissiyyət Heyətində İspaniya İqtisadiyyat və Maliyyə Elmləri Kral Akademiyası ilə birgə Azərbaycan-İspaniya əlaqələri iqtisadi inkişafa elmi baxış mövzusunda simpozium keçirilib. Tədbiri giriş nitqi ilə açan AMİA'nın prezidenti akademik Akif Əlizadə Azərbaycan və İspaniya tədqiqatçıları arasında əməkdaşlığın gücləndirilməsi, o cümlədən təcrübə mübadiləsinin artırılması və kadr hazırlığı siyasətində qarşılıqlı səylərin sürətləndirilməsi baxımından simpoziumun böyük əhəmiyyətə malik olduğunu qeyd edib. Azərbaycan alimlərinin İspaniyalı həmkarları ilə müəyyən əməkdaşlıq əlaqələrinin olduğunu, tədbirin bu əlaqələrin inkişafına töhfə vermək məqsədini daşıdığını vurğulayıb. Simpoziumda İspaniyanın İqtisadiyyat və Maliyyə Elmləri Kral Akademiyasının prezidenti Jaime Gil Aluja, AMİA'nın vitse-prezidenti akademik İsa Həbibbəyli, Azərbaycan Respublikası İqtisadiyyat və Sənaye Nazirliyinin İqtisadi İslahatlar Elmi Tədqiqat İnstitutu, AMİA İdarəetmə Sistemləri İnstitutu və İspaniyanın Kral Akademiyasının alimləri məruzələrlə çıxış edib. Tədbirdə həmçinin iki akademiya arasında ictimai, təbiət və dəqiq elmlər, eləcə də mühəndislik elmləri üzrə araşdırmaların daha da genişləndirilməsi məqsədi ilə memorandum imzalanıb. İlahi Cəbrayılova, Gülüm Novruzova, Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.